Bismillahirrahmanirrahim. Bağışlayan, rəhmiliyən, mərhəmətli, mehriban Allahın adı ilə başlayıram. Həm də aləmlərin Rəbb olan Allaha məxsusdur. Ər-Rəhman, Ər-Rəhim Allahın adlarından, sifətlərindən biridir. Allah qiyamət gününün sahibi və qiyamət gününün padişahıdır. Ümumiyyətlə, Ramazan ayında insan diqqətli olmalıdır. Oruç tutan insan həməşə diqqətli olmalıdır. Bir neçə məsələlər vardır ki, şəriətimiz buyurur, onlardan biri, orucu batil edən məsələlərdən biri də yalandan, uca Allahın, peyğəmbərlərin, imamların adından yalan danışmaqdır. Şəriətimiz maddələrə açıqlayır. Şəriətimiz buyurur ki, əgər oruç tutan insan hər hansısa bir yazı vasitəsilə, hər hansısa bir söz demək vasitəsilə, işarə vasitəsilə oruç tutduğu halda yalandan imamın, peyğəmbərin adından yalandan isnad edərsə, yalan danışarsa və yaxud da yalan danışdım və yaxud da tövbə etdim desə belə, şəriətimiz buyurur ki, vacib ehtiyata əsasən həmən insanın orucu batildir və həmən hadisə Ramazan ayında baş verərsə, yenə də insan Allaha yaxınlaşmaq niyyəti ilə orucunu tamamlamalıdır, sonradan yenidən orucunun qəzasını tutmalıdır, şəriətimiz buyurur. Ümumiyyətlə, yalandan imamların, peyğəmbərlərin, uca Allahın adından yalandan istinad etmək, şəriətimiz buyurur ki, böyük günahlardan biri sayılır. Və ümumiyyətlə, əgər oruç tutan insandan peyğəmbərimizin hər hansısa bir sözü deyib və yaxud da demədiyi barədə sual etsələr, insan bəli dediyi halda xeyir desə və yaxud da xeyir deməli olduğu halda bəli desə, yenə də şəriətimiz buyurur ki, vacib ehtiyata əsasən həmən insanın orucu batıl olmalıdır. Ona görə də bu ayda xüsusən insan dilinə diqqətli etməlidir, diqqətli olmalıdır, hər hansısa bir məsələni bildiyi halda cavab verməlidir, hər hansısa bir məsələni bilmədiyi halda şəriətimiz buyurur ki, bilmirsənsə denən hər hansısa bir məsələni bilmirəm. Yəni, xüsusən də bu ayda insan diqqətli olmalıdır və hər əzası insanın oruc olmalıdır.